İnsansan da, qardaş, sən busan da. Sənin dəyişilməsi bir şey deyilsən. Sən, yəni bu yolun yolcususan. Başa düşdün? Həqiqətən də, yəni bu yolun yolcususan, ay Limon. Yəni sən bu yolu seçmisən. Səni bu yoldan heç kim ayıra bilməz. Səni bu yoldan heç kim ayıra bilməz. Sən Ata Abdullayevin namizəddə olan istedadlı bir qardaşısan. Sən bu yolun yolcususan. Yəni sən ilk dəfə məhkəməyə getsən beləsinə. Sən özünə yox, sən Limon canlı yayımı paylaşır. Sən canlı yayımı paylaşır, mənim qozuma deyil. Lap belə paylaşdığın adam da mənim qozuma deyil. Yəni ki, sən sənin canlı yayında sən paylaşdığın adam elə sənin kimi bezpantov olacaq, boynu yoğun olacaq. Yəni mən qozuma da deyil, ay şey. Məsələn, bir dənə söz. Mən sözümü deyəndə kimin naqlı üzə deyil. Amma sən dünənləri mənim arxamca quşlayırdın. Sən ona görə də düzəlməli olsaydı. Sənin nəsə bir sözün olsaydı, sənin nəsə bir sözün olsaydı, sən naqlı gəlib mənim üzümə deyərdin. Başa düşdün?